Salam beləcəm. Bu gün qaragözlərimiz üzrə balaları yemə düşüblər. Bundan ayırmaq lazımdır. Ana yumurtlayacaq. Çoxdular. 6 baladır, 2 dənə də anata, 8 quşlu qəfəsləri. Balalardan tutaq bir yoxlayaq. Tuta bilsək, buradan çərçiniz edəyə mən də tutum. Erkəkdir. Rütəmiz yemə düşübdür bu. Burada bunlar üçün yer hazırlamışam. Yemləri, salatları. Görəndir necə olur. Rahat uçur özü. Burada yenə var. Bu yeməyən. Burada. Bu dişidir. Bu da qaragözlü. Bu dişidir. Bu quşlar özümüz üçün hazırlayırıq. Yetişdirir. İnşallah sentyabr ayına qismət olsa bunlar bala verərlər. Yenə var burada. Yenə var. Bunlar arasında yenə var. Söz çıxdı çölə. Bunu belə tutmaq çətin olacaq. Mən videonu dayandırıb tutdum buna. Tutduq bunu da. Bu da təmiz yemə düşür. Bunu da bura. 3 dənəsini əvvəlcə atıram bura. Çünki bunları yemə salmış düşürlər, amma 200 sadəki düşmür. Birinci bu yemə düşüb, sonra o axırıncı da bu düşüb yeməyə. Burada da quşlarımız var. Sarı quşlar. Sarı düm, sarı qaragöz. Bu başında qarı olan rəhlənib ki, erkəkdir. Bu quşlar dişidir, amma bunlar da erkək görürəm. Bunlar satılmır heç biri. Sadəcə bu ikisi satılacaq. Baxın, bu ikisi də satılacaq. İstəyənlər əlaqə saxlaya bilər. Bu qədər, sağ olun. Videoyu bəyənməyi unutmayın.